Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar, xoş gördük sizi. Həmişə olduğu kimi yenə də sizi Etiraf proqramından salamlayıram və inanıram ki, Etiraf sevən tamaşaçılarımız ekran arxasında əyləşərək gözləyirlər ki, Etiraf proqramı nə vaxt başlayacaq. Və görəsən, Etirafın qonağı kim olacaq? Bu yaxınlarda mən şəhid ailələri ilə görüşdə oldum və bizim çox isti bir görüşümüz oldu. Və bu görüşdə mənim diqqətimi bir xanım cəlb elədi. Bu xanım görüşü başlayandan düz görüşün sonuna qədər ancaq ağlayırdı. Bu xanımın həyatı ilə mən yaxından tanış oldum. İnanın ki, onun etirafları məni şoka saldı. Elə mən istəyirəm ki, onunla müsahibəmi sizlərə təqdim edeyim. Çünki bu da bir etirafdır və bu da bir düşüncədir və bu da bir bəzi insanlara nümunədir. Birinci dəfə tutulanda 27-28 il içərdə olmuşum. Atam anam ölməyirdi, dedim, oxuyardım, məktəbə gedərdim. O nəslin nümayəndəsi bircə siz qaldınız. Sevdiyim adam sağdı, iki balam getdi. İstəmirəm, bu ekrana gedir də, piyanska ərin əlindəydi. Dərdini bilən yox, dərdini bilən yox. Qızılbağdan qalxmaq haqqında şok açıqlamalar yalnız və yalnız bizim proqramda. Fatma xanım, xoş gördük sizə. Çox sağ olun. Necəsiniz? Allah sizə can sağlığı versin. Sağ olun, mənə yada salmışsınız. Həmişə siz məni yada salan insanları mən həmişə yaxşı qarşılayıram. Düzdür, məqalələrimi saxladım. O oxucularım məni gecə-gündüz ürəyimi rahatlaşdırırlar, zəng edirlər mənə, məsləhətləşirlər. Məni bağışlasınlar. Yoruldum, elə onu saxladım. O kitabı yazan da dedi mənə ki, yazıram, oxuyacaqlar. Dedim, onda yazırsan da. İnşallah. Fatma xanım, gəlin belə edək bu dəqiqə. Sizin nə maraq? Hal-hazırdakı belə bir şayələr gəzir ki, güya həbsxanada bir nəfər qadın yatır, deyir ki, mən Fatma xanımın gəliniyəm. Elə bir şey var? Yox, mənim gəlinim nə gəzir orada? Yox. Yox, yoxdur. O deyib ki, güya ki, siz ölmüsünüz, siz həyatdan köçmüsünüz, amma həyatdan köçəndə siz vəsiyyət eləmişsiniz. Güya sizin varınız, dövlətiniz, nə bilim, nəyiniz var? Yox, mən də sizə deyim. Hə, deyin. Mənim gəlinim yoxdur 4-cü kolonda. Ancaq orada. Keçmişdə mənim napərnikim olan, indi siz dostuyursunuz. Napərnik, yəni ki, bir yerdə iş görmüşsünüz. Ayrıca, onun anası da yaxşı cümgür olub, mən cadan idim. Bir yerdə idik, ana bala kimi idi. O, indi dünyada çoxdan köçüb, Asiya xanım, Allah cəm ölənlərimizə rəhmət eləsin ona da. Onun qızı oradadır, Rəhilə xanım. Özü də onu heç nədən yazıq, heç nədən tutmaz. Su da adam gələndə, sudda uğruq eləyir. Milisənin cübünə, cübgir bir gedir, milisənin cübünə girir. Ay, oğlum, bu boş şeydir. Bəlkə o danışıb bir söz. Yəni ki, ancaq siz onun gəlininiz deyil. Hələ bir o mənim ələ bax qızımdır, amma gedə bilmirəm yanına, mümkünüm yoxdur. Fatma xanım, ümumiyyətlə, bugün evlatlarınız varmı sizin? Bir oğlum Leningradda dünyasını dəyişdi. Elə evimi də onu satdım, gətirdim Leningraddan bura. Bir oğlum da ofiserdi, kapitan. Köməyə gəldi Azərbaycana, necə ki, o çağırırdılar. Atdı evini, eşiğini. Bax, Naxçıvansk gün qutarıb. Vuşu, vayın uçu düşüb Bakıda, qutarıb, oxudurmuşlar. Getdi Leningradda, vayını akademiyaya qutardı. Vayını akademiyaya qutaran kimi göndərdilər onu Kazakstana. Kazakstanda da ofisör idi, soldatlarla da gedirdim yanına. Bir gün dedim, ama hələ gəlmə, məni göndərirlər, Afqanistana gedirəm. Ay, bala, gedmə, dedi, mən ofisörəm. Mən general olacaq. Getdi, neçə ildə orada oldu. Bir də gördüm ki, gəldi, çıxdı evə. Ay, bala. Xeyr ola, nöş, gəlmirsən bərə vaxtda Bakıya. Mama, döyüşə gedirəm. Dedim, nə danışırsan? Ay, yox, zarafat yerim. Gördü ki, ağladım mənədən. Dedi, zarafat yerim. Getdi, iki gün səhər getdi, axşam gəldi. Ay, bala, sən hara gedirsən? Demə, Burcu Sabahı rayonu, Bayankamatda işləyir. Gəlib çıxıb ora, o ora baxırdı, nənəsi gildə olurdu. Deyiblər, Ruska yazırsın. Ruska yazırsın. Bizə batıb gedir, yazan yoxdur. İki gün orada işləyib, iki gün, bir 10 gün işlədi, səhər getdi, axşam gəldi.
Özü şəhid olandan sonra maaşım gətirib mənə verdilər. Allah rəhmət eləsin. Baxam, indi bəs o birisi oğlunuz nə işlə məşğuldur? Amma burada biz açıq. Yox, yox, yox. Bax, oğlum, bir uşaq getirdim, böyütdüm. Bu 7 günlük. Aha. 31 yaşın yaxşı uşaq idi, çox yaxşı. Orada yaxşı milyonçuların balaları mal vururdu, belə xətin istəyən kimi ya, axtarıb eləmə. Başladı vurmağa, gördüm ki, o yıxıldı belə, nə deyirlər onu, olur, iğnəni vurur deyirlər, yıxılır, ölür. Qazirovka deyirlər, nə deyirlər? Narkotikdə şey olur, artıq olur. Qazirovka da oyla ölür. Artıq olur. Ay Allah, bir qışqırdım, bir elədim, həkim qalmadı. Harada gördünüz onu? Evdə yıxıldı da. Siz də evdə? Ha, evdə yıxıldı. Onda o narkoman idi? Vurdu, vurdu, bir üç ay vurdu. Vurdu. Onda hə, onu arkamdan getirib Bakıya aparmışdım. Orada da evimiz var, ata evi. Orada oldu. Çundum səhər 27-də. Bunu dirirtdilər. Getdim 27-də. Getdim sizdən yaxşı olmasın. Yaxşı oğlanların biri vardır. 27-də işlərində də yox quratdır dedi. Getdim dedim ki, qurbanım sənə. Balamsan, Samiri getir. Əlimdən gedəcək. Axırıncı ümidimdir. Hər şeyi də satdırıb mənə, Allah, satırı vurub. Bu vuranlar cürbəcür iş görüb, qazanır çoxsa. Yox, gedib oğuruq elə. Bu hələ şey bilən də önərə ver, bunu sat, onu sat, onu. İndi boş evdə oluram kvartira, bir taxtım var. Bəs oğlan neyə nədin bəs? 2 il yatdı, çıxdı, getdim, qoymadım bəni. Çıxdı, dedim, ay bala, qurban olum, dayı vurma, nə evimiz var, kvartirantıq, belə hələ. O sizin doğma oğlunuzdur? Yox, getirmişim. Bəs rəhmətə gedən doğma oğlunuz idi? Doğma oğlumdur, ikisi də oxumuşdur. Fatma xanım, ümumiyyətlə siz ərdə nə qədər olmuşsunuz ümumiyyətlə? Ərdəlim, gəlmişəm, salam mələkim, 2 aydan sonra 7-5-ə getmişim. Gəlmişəm, salam mələkim. İndi gəl, açıq etiraf edək. Açıq, ərdə. Qazetə gör, nələr yazmışam oxumasın. Fatma xanım, siz neçə yaşından bax bu oğurluqla məşğul olmuşsunuz? Yəni, əsas cibgir olmuşsunuz da siz? Cibgir mənimki olub. İndi də heç işləyə də bilmirəm, heç işləyə də bilmirəm. İşləyə yəni ki, cibgirlik eləyə bilmirsiniz də? Elə qorxuram gedim, hər yeri şəkil çəkən qoyurlar. Onu pis eləyiblər, yoxsa yaxşı eləyiblər? Yox, yaxşı eləyiblər, qoy xalqımız yaxşı dolansın. Bax, baxam, neçə yaşından başlamışsınız ilk dəfə cibgirliyinə vaxt eləmişsiniz? İlk dəfə 15 yaşım vardı da. Kınışı pasajın yanında... Kitab pasajının yanında, hə? Hə, parapet bağının aşağıdır, o yanda. Selviz zat qoydu, satıda, bu yanda gürüsü. Orada onun qapısının ağzında bulku vardı, slayonlu, slayonlu bulku otçur olurdu onun üçün. Gördümüş, çoğun uşağım da, 14-15 yaşında, saçım zadım uzun idi, atam, anam yoxdur. Balaca ata evimiz var, qardaşım işləyir dənizdə, rəhmətlik. Belə də baxır bizə, nə ən çox istədiyim bacım var, Cahan xanım. Onun da oğlu tezə rəhmətə gedib, özü ilə 4-1 il deçməklə danışmır. Ona hələ gəlir ki, mən qarqoş eləmərəm, əstafurul. Oğlum var idi. 15 yaşında? 15 yaşında oğlum. 16 yaşında oğlum oldu, 55-ci il. İradəti nə ərə getdiniz? Yox, qaçırmışdı məni. Qaçırmışdı məni. Onlar hamısı böyük adamlardır, deməyəcəm o anaqda. Cəhənnəm olsun. Hamısı. O adamın arvadı var idi mi? Yox, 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 yox. Rəhmiz, Allah rəhmət. Bax, indi sizə açığı deyim. Sizin sevginiz olub ümumiyyətlə? Sevgim olub. Sevmişəm, sevdiyim adam sağdır. Amma həyatı ayrıldı, qutardı, Həcə Əbdül. Həcə Əbdül. Tanıyırsan? O məsciddə tövbə ilə görüncədə. O sevginiz olur, sevginiz olur. Mən onu sevmişəm. O da sizi sevir. O da məni sevib. Axırıncı qəzetlərin axırında şeir zatda yazmışdım mənə. Olub. Fatma xanım, deməli 15 yaşında siz oğurluq eləmişsiniz. Bir dost kimi yadıma düşür. Getdim deyəndə, yox, yox, oğurluq elə bilmirdim. Ac onda, uşağı da qoymuşam. Qaynanamın başçının yanında, o öz atfamilə sağlamı. Getdim, gördüm ki, bu qısatılar, slayonu baxdım, baxdım. Bax, belə acı ol, cibgiri də bilmirəm mənə cibgiri. Həsat dörü. İstərim ki, baxdım, baxdım, bir dənə getirim, ondan yiyim. Bulqıda. Belə bulqılardır, belə. Amma belə alıla üçün. Satıcı belə baxdı mənə. Dedi, Tamara idi. Bura gəl, bura gəl, quzum. Bura gəl. Bulqı sata bilərsən, deyirəm ki, həri.
bulçu versin de mən. Gel otur burada bulçu ye, sonra sənə qocam satmağa. Götür bulçunu verdim mənə, oturttu məni, çay da süzdü termosda. İçdim, yedim, dedi, deyən burada bulku sat. Bir gün sattım, apardı evlərinə məçin. Dedim, yo, mən qala bilmirəm də, mənim balam var. Perumaskıda. Sumkanı dondurdu, fındıq, qoz, konfet, zat, pul da verdi. Hər şey qoydu, sumka ilə gəldim. Qaynanımın bassı gedir, böyük xanım gedir. Ay, kızım, bunları haradan dedim ki, mən iş tapmışam. Hər gün gəyib bulki satacağım. Dedi, bulki nədir, bulki nədir, nəyisi küçədə deyəndir, mən satacağım. Uşaqlıda ət satmışam, ət var, ət var, qədətlər, qoy tapın beni. Səhər gəldim ora, gəldim, cinayətə belə getdim. Gör. Gəlmişim bulki satırım. Bir dənə gözəl xanım var. Gözəli gəldi. Qara Volqada Rubaba. Məsmədi. Rubabadır amma Məsmə çağırır. Cibgirdir bu dünə. Azərbaycanın birinci cibgiri olub. Gəldi Tamar da. Bu nə qəşək qızdı gətirib saxıldı bulki satırırsan buna. Bunu ver mənə krasavit odur bu. Dedi ki, aa necə verim sənə? Heç ənə ana satasın sənə. Atam anam yoxdur. Yerə. Ana məhkim olub, atam da prokuror işləyib Siyazan rayonunda, Zəmsaatlıda. Atam xaricdən təzə gələndə, oxuyub gələndə birinci vətəqə veriblər, balıq vətəqəsi ona bilmək. Böyük vəzifəli adam olublar. Dedi ki, gəl bu yana, gəldim. Belə paltarıma əl vurur. Səni bir səncə giyindirəcəyəm, mənə də bu lazımdır. Tamara da deyir onu ki, aparım onu, aparım. Dedi ki, nə qədərsən sənə pul verəcəm, aparam onu özüm öyümdə saxlayacaq. Mən dedim, mənə bir şey verəcəm, aparam uşaq üçün verəcəyəm, gələcəyəm. Getirdi, gəldi məni Sabir bağına. Sabir bağı, prüstüb, mir yaranıb Sabir bağımda. Gəldi, maşından düşürtdü məni, hə. Gəlirəm, o vaxtı da Allah rəhmət eləsin. Yaşlı lotu vardı, indi avtoritet deyirlər, lotu deyirlər. O da, bilmirəm mənə kimdir, bir dənə kişi sifətindən görünür göyçəkdi, amma bir... Neçə il tutuldunuz, həbsə getdiniz birinci dəfə? Birinci dəfə tutulanda 7 il, o vaxt hələ idi, 7 il verdilər. Nə qədər yatdınız? 7 ildən 5 il yatdım. 5 il yatdınız. Yaxşı, hamısı bir yerdə nə qədər yatmışsınız içərdə? Valla, bilməm, 27-dir ya 28-dir. Yoxlayıblar, qədər. 27-28 il içərdə olmuşsunuz. İndi sizə bir söz deyim. İçərdə deyirsən, içərdə bu 4-cü kalondur, 4-cü kalonda nə var yatmağa? Vaxtında gedirsən, Azərbaycandır ya, Azərbaycanda mən ölüm, sən öləsən var, Allah deyəndə rəis də başa düşür. Başa düşdü. Mən elə rəislər görmüşəm, mən pis rəis görməmişəm, 4-cü kalonda yatmışam. Talıb, Talıbov general. Sonra bu sağa familəsi yadımda. Heç incidirdilər mi sizi içərdə? Mən incidən olmayıb, heç indiyəcəm deyirəm. Bir dəfə Rostovda. Orada da yatmışsınız? Rostovda. Sibirə necə gedmişəm? Buradan göndərirlər sizi? Yox, oraya Moskvada gedim. Mən burada işləmirdim. Burada bıraxıldım, gördüm, yox, ay bala. Buradan söz verirlər, yaxşı gedir uşaqsa. Ged 5 manat vura gedir, hətta o ged öyübə. O yanaşıb, başqası aparırdı. Çıxıca da böyüyürəm axı. Dilyan fasını, paltar, uşaq. Aha, uğur elə, paltar alıram özümə. Mən də bacım, deyim sənə, zəhmət keçdi, oxuyur, işləyir. Toyumda cihiz alıb mənə üçün xərcə edinim, pulum verəcəm, heç vermədi. Bax, qulağınızı sizə bir söz deyim. Bax, bugün oturursunuz, oturursunuz. Acda otururam, tox da otururam. İndi ondan danışacaq. Deyirsiniz mi ki, kaş mən o vaxtı həyatımı düzgün quruydum? Yox, deyirəm, atam-anam ölməyirdi, gələk, məni netdoma verirdilər. Bibimə lazımdırdı, bibim yazıq neyləsin, piyanska ərin əlində idi. Qoyun kəsirdə, inək kəsirdə, milisan eğitimdə olurduq. Yox, ben yəni deyirəm ki, deyirsən ki, uşaq vaxtından sevirdim oynamağı, sevirdim. Bir də kuklam zadım yox idi, heç olmayıb da.
Eskiden küçüldüm, kukla düzeltirdiniz. Mektebe sokurdum, sumkaya aparırdım. Mektebe de gidirdim et satmağa. Bu suçtu, okumağa yok. Bütün müəllimlere 176, oyla yan bayan medtexnikum, sonra 31 nömrəli məktəb. Hamısına ət daşıydım, sonra da şöhtdə sözümə paraleldi. İndi sizə bir söz deyim də. Yəni, bugün necə yaşınız var? 75-in içində. 75-in içindəsiniz. Özünüz başa düşürmüşsünüz ki... Ölüm olum ya, ölsəm ölüm ortada qalacaq. Yox, bax, indi siz deyirsiniz mi ki, kaş mən o vaxt da həyatımı düzgün quruydum. Hə, deyirəm. Mənim də ailəm, nəvələrim olaydı. O Teymur'u belə uşaq idi, o Rafiq'i belə uşaq idi, kulturdu. Bayınlısı məktəblərdə düşündü. Hərbçi idi. Bu bursunu oxuda bilmədi, müəllimə qalmadı, çağırdım, yaxşı şəraitdə. İndi sizə bir söz deyim də, siz balalarınızdan doydunuz mu? Doymadım, hardan doyumdum, hardan. Bax, onları oğuruq bundan oxutmadım ha, uşa getmədim oğuruğa. Bax, mən hərdən çarşdım, o demirəm, 25 manata getirdim. Ən axırıncı oğurluğu nə vaxt eləmişsiniz? Ən axırıncı oğurluğu? O 25 manatı biləndə. Təxminən. Onlar da bir... 3 il zadımdan. 3 il olar. Yaxşı, sizə qonum, qonşu nətər baxır, necə reaksiya verir? Heç məndə, mən hamıya can verirəm, hamı da mənə can. Amma bilirlər ki, sizin əvvəliniz oğru olub da. Aa, hamı bilir. Yenə də oğurluq eləyər misiniz? Yox, eləsəm elə ac qalıram da, gedib eləyərəm də. 180 manatı, 130 manatı evi verirəm. İndi bir nəfər var, tanımıram oğlum, tanımıram. Allah onun çırağını yandırsın. O televizyonda məni görəndən sonra zəng edib, bir nəfər gətirməyə çörək pulu verir. Hər an gətirir, indi bilmirəm neçə gün, neçə ay, nə bilim. Allah ona cansa, gör, tanımıram. O bu gətənə deyirəm ki, bir dəfə gəlim deyə nəhadadır. Ona təşəkkür edir də, öyüm onun arkadaşlarına bir yəni öpmüşkən varsa. Onun ürəyini deyərək, o şəkilini deyir gəlir o qabağda. Fatma xala, canınız bir bala. Ümumiyyətlə, həbsxana həyatı çətindir mi? Çox çətindir, Allah! Heç nə demirəm. Bütün xalqıma deyirəm. Bütün anabazılarıma deyirəm, qurban olum onları. Belə balalarını bu boyda vaxtından qorusunlar. Qoymasınlar oraya. Qoymasınlar. 18-19 yaşından sonra getməz onlar. Ay, sağ ol. Yox, yox, yox. Yəni, ağlı kəsməyən vaxtı gedirlər. Ay, sağ ol. 13-14 yaşında apasınıdır. Düşmədilər belə vaxtından ki, qarışma, allanmadılar ki, o... Bəli. Aclıq da var da, bilirəm, yoxsulluq, susluq, onu qorusunlar. Qorusunlar, balaları ora düşməsin, düşməsin. Yəni, siz görmüşsünüz bunu? Düşməsin, yox, düşməsinlər. Nə bura, nə ora. Buranda kolonları bilirəm nədir, orada bilirəm, Rusiya. Amma mən sənə onu deyim, ha, bir söz dedim. Rusiya, Rusiyada ağırdır. Mən meşəsində, nəsə pavalda olmuşam. Fatma xanım, indi açıq deyək. Meşəni kəsirdim, bir də onu gördüm ki, döy-döy-dər. Canavar, matonun səsinə yaxın gələ bilmir, axı matonu bələ kəsirdim. Başa düşdüm. Fatma xanım, sizə bir söz deyəm. Sizə o vaxt, məsəl üçün, bir neçə dəfə həbsə düşəndən sonra içəri ki düşürdü zaman. Sonra çıxırsa. Hörmət var idi sizə içəridə də. Hörmət, hər kəsənin öz yeri var. Doğrudan. Oğlum, 10 dənə istakan qoyuram, hər istakanın öz yeri var. Kimə hansı iskanda çay versin? Mənə hürmət olmasaydı, mən sağ gələrdim oradan bura. Sizə təzədən həyat verilsəydi, deyilsəydi ki, Fatma xanım. Həyat mənə verilsəydi. Həyat verilsəydi, həyatınızı necə qurardınız? Oxuyardım. Doğrudan? Oxuyardım, məktəbə gedərdim. Arzum oydu, arzum oydu. Uşaq idi, uşaqdan oynayan idi. Məktəbdə mənə oynadırdı, müəllimələr dedilər ki, çağırım onun bibisini. Bibim yazıq alır, rəhmət, öz başına döyürdü, ərib yazıq, qasıq, qapar, bıçağını kəsər. Allah rəhmət eləsin. Dedilər ki, bu uşağı saxlaya bilmirsən, ver bizə, verək hökumətə, bunu qoysuna. Oynayır, bunda sümü yoxdur, sınır sümürə. Dedi, yox, bizim nəslimizdə oynayan yoxdur. Fatma xanım, hərdən oğlunuzsun.
O şehit balanı için. Lay lay. Lay lay deyirəm bana. Balam lay lay. Şekili düştü sındı. Gözlerine pensi alıp gidip onu düzeltirim. Özünüzün keçmişi üçün heç ağı deyirsiniz mi ki? Yəni ki, xanım olmadı siz. Yəni qadın kimi qadın olmadınız. Əzabkeş oldunuz. Xanım yox, heç belə insan, qadın insan olmadı. Olmadı, görmədim. Yox, Allah var göydə. Düzdür, Həcəbdirlə az vaxt oldum. O mənə qoyulur, mənə cüb yeriyi o tərgizdirdi. O tərgizdirdi. Ooo, pencərə. Bu bir pəncərə vardı, reşotka vururdu, qapı mıxlı, bağlı. Allah onu körpə balası olub, Allah onun körpə oğlunu saxlasın, böyük dağ eləsin onun üçün. Böyük oğlundur, bir özünün oğlu var, qızları var evi. Yoldaşı rəhmətə gedib, yaxşı adamla evlənib, Allah xoşbəxt eləsin. Əgər sizə desələr ki, Allahdan nə istəyirsən, Fatma xanım, ən arzun, önəmli arzun nə olardı Allahdan, nə istəyərdin? Allahdan, baxın, onu istəyərəm ki, açsız qalıb, ölüm eybi yoxdur. Mənim əziz xələf balam gəldi, getdi. Heç ölüslərimə gəlmədim. Oradan bütün o sümikləri gətirsinlər, torpağımıza bastırsınlar, qoy yoxlasınlar saçımdan, dırnağımdan. Bir də ki, bütün qazanatlar biraz azalsın, azalsın. İnsan qazamata gedəndə cünayət bayırda çox olur. Onun arvadı var, uşağı var, belki böyük qızı var. Hamı gedir, gedir əldən. Əldən gedir. Kalona girəndə dəli olursan, kalona girirsən, bu arvadların kalonu, dördüncü kalonu gedir. Oraya girir, oranın gəlinlərini görəndə dəli olursan, oradan çıxandan sonra üç gün özünə gəlmirsən. Bu cürə xanımlar var orada. Bu yaxında bir qadın danışdı orada, dedi bacılarım yanım. Valla mənim pulum olsa, gündə gedib bir nəfərə daça apararam. Axı, yoxumdur özümdə olaraq. Bax, indi, məsələn, deyirlər ki, bu adam, məsələn, Respublikada ilk, Azərbaycan musiqini yayan, bu adam ilk qadın, kamança çalanıdır, Respublikada ilk tar çalandı, Respublikada siz də Respublikada demək olar ki, məndən yaşlısı yoxdur. İlk cibgir olmuşsunuz da, yəqin ki, qadınlardan. Yox, ilk olmamışam, məndən qabaq da olur. Olur, olur. Bax, həmən o, bax, cavan cibgirlərə, cavan, bax, oğurluq eləyənlərə siz nə tövsiyə eləyərdiniz? Bilirsən, mən deyim. Bax, burada sizin tövsiyənizə, çünki sizin başınız bəlalar çəkib, həddindən artıq. Bax, nə tövsiyə eləyərdiniz olaraq? Qaçdı hamısı, deyim sizə. Gəlmələr var cavan, Allah tanımıram, gedirdim şeyin yanına, vayenni. Hərbi. Hərbi vayenni, böyükün adı yadımdan çıxı. Hər kim? Hə, gedirdim oraya, elektrik, 142-də oturmuşam, elmlərdən şeydən gedirəm. Gördüm, bir də kulokda bura tərpəndi, da hamısı dokumentdir, 3 manatda pulum var. Gördüm, mən hiss elədim də, kimsə kəsdi sumka, şüt. Mən bilərəm, onun səsi çıxmasa tərpənsə. Belə elədim, baxdım, görüm, sumqam açıq. Qaşı yoxdur, 3 manat pulu var içində. İş demədiniz ki, Allah, sən kimə eləyirsən? Yox, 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 bərkdən eləmərəm. Döndüm, belə baxdım, tanımadım. Ona görə deyirəm ki, bizimkilər yoxdur, hamısı hərə. Biri Krasnodara gedib, biri Rusiyaya gedib, cəmaat qasır. Orada oğurğa gedib. Yox, yox, çıxdılar, getdilər, tutatut idi, naxalqa, maxalqa çıxdılar, getdilər. Baxdım, gördüm, Allah, blondin qasac. Dedim, mənə bu gəlmədi, dur, düşür tez. Bir oğlan da yanında, o da blondin, bizim gəlmədilər. Mən də düşdüm, biz də gedim, o vaxt gedmişik də bütün hədini. Rusiya, Moskvaya çöyürdüm mən. Düşdüm, dedim, tiştot yalır. Yəni, neçə, neçə yavaş göstəyirəm. Dəm dəvay, çişi, başı iz baku yücək, tebi pasodid. Dəm tijə napisal, yavuzma. Səs dələmədi. Tam vsi mayə dokumenti, yama çıxı da. Uşa tako şəxi, şəxi başa düşmür. Dəm sunumir Qarabağ. Oy, oy, izvini, dəm baku ni gulayt, pasodid vas. Oğurluq eləyənlərə, nə deyərdiniz ki, onlar çəkilsin?
deyirdim mənim balalarım. Axırıncı, əgər 500-ə bir evdə sirvizim varsa, məsəl üçün bir xalçom varsa, sat, get alverə, get bazara ora, xım xırda, al qapıları gəz xırda xırda, sat, çürək pulu balalarını yansıb sat. Düşməsinlər, düşməsinlər heç yerə. Bu yollara düşməsinlər. Bu yollara düşməsinlər. Bu çətin yoldur. Hə. Dedim ki, getdim oğlum üçün, Hamlet, indi Qoratdirdi, Hamlet dağdı. Hə. Qoratdirdə işləyir, çox yaxşı adamdır, düz adamdır. Ba, Hamletin yanına 10 dana cibgir gətsinlər. Ba, deyir, eləyib, qutardı, gedəcəksən soroka. Eləməyirsə, naxalqı ilə xoşu gəlmir, pul alanda döyür. Ay, sağ ol. Ooo, pul alanda döyür. Bu yaxında gördü, rast gəldim, mən əli gedirdim. Hansı küçədə də bilmirəm. Çıxartdı, mənə 5 manat pul verdi. Dedi, arvad, nə gündəsən? Dedim, ay oğlum, valla, səhər evdən çıxmışam, gedirəm idi, çörək də yeməmişəm. Karta da baxmamışam, adam yoxdur. Baxıram, yaxşı karta. Çıxartdı 5 manat mənə pul verdi ki, buradan butkadan bir şey alıyı git. Ay, arvad, başqa bir iş gəlsə, qoy bacım mənə zəng gələsin, köməkdə gələyərəm. Bak, belə adamdır bak, şey düz adamdır, milisdir. Bəli, nə olsun, polislərdən düzü də çoxdur. Bir gün də gedirdim qızı zərgər palanıyla, gedirdim. Gedirdim, gördüm, Hicranatda işçi var, adı Hicrandır. Cavan dözü, 40 yaşlı olmaya. Salam, ay Hicran, neyirsən, ay Ervat? Bura gəl, gör nə gündə sana, bir mənədə olmuşuq. İndi göz, apardı məni kafeyə. Mənə zakaz elədi, qırıya çıxıq, mürə çıxıq, yi. Çürək yiyər mən, çürək yiyər. Fatma xanım, qulaq asın. Siz yaxşı o vaxtı nə qədər məsəl üçün cibgirlik elədiniz, nə qədər məsəl üçün oğuluq elədiniz. Ola bilməz ki, sizin bir yatarınız nəyinizsə qalmayıb, yəni haradasa bəlkə bastırmışsınız, haradasa nəsə qalıb. Ay, vay, vay, vay. Və deyirlər, nəsiyyət eləmişsiniz kiməsə ki, ölməmişdən qabaq, haradasa nəyiniz var. Ay, bala, ay, bala, ay, bala, mən küçələrə gedərəm. Bir dənə ayaqqabı alı var orada məhəç, ayağımı bir az sıxırdım bunu, kimsə başqası verdi, onu da qoy burasın. Gördüm, dedim, mən gələ bilmərəm də, yox da. Nə danışırsan sən? Bəlkə elə sizin qabaq elədiyiniz günahlardır, indi qabağınıza çıxır. Hə, çıxdı, iki balam getdi, iki balam getdi. Günahlarınızdır da? Hə, hamısı. Düzdür? Yəni, düz yol tutmadın. Mən onu deyirəm. Hə. Ay, balam, gör neçə, 30 il tərqinmişəm, bir dəfə gedib 5 manat uğramışam, bir dəfə gedim 5 manat. Su. O da getirdim, o da verdim. Qutardım. Ged, acından ölsəm də mən getmirəm. Getmirəm. İndi heç bir dəqiq getməz. Ay, sağ ol. Bilsən niyə? Ay, oğlum, hər yerdə şökür çökənlər var. Bu kameralar şəhərdə yerləşdiriblər, ha? Onlar yaxşıdır, yoxsa pis? Laf yaxşıdır. Doğrudan. Mənə kimisi gedib qazamata girmir. Ay, sağ ol. Laf yaxşıdır. Görürsünüz, nə gözəl. Laf yaxşıdır. Nə gözəl açıqlama verir. Laf yaxşıdır. Halal olsun sizə. Halal olsun, bax onu qoyana. Laf yaxşıdır. Neynir o? Ziyana qoyub yox. Coma, tərqizən tərqizdir. And olsun Allaha. Azərbaycanda bu saat. İndi mən, nə bilim, mən indi hər gün görmürəm, şəhəri eləmirəm. Bir qəbrisinə gələrəm, sonra evdə otururam. Qurban olun sənə. Yığışdılar da, Rusiyaya getdilər, özləri bilər. Krasnodara çoxsa getdi. Dedilər, heç yerə soruq alacaq, neyimizə lazım çıxaq ki, evlənin satılar getdilər. Bir ikisi də qalıbsa, maşın yuvan yeri alıb, maşın yudurdur. Mən bir dəfə getdim Allah haqqı onlara deyməyə, gələndə yol pulum yox idi, dedim, az bir 5 manat, 3 manat alaram. Elə şəraitdə gördüm onları ki, 3 manata da istəmədim, çıxdım, gəldim. Yəni, bu bir daha onu sübut edir ki... O nahaq yerə deyil. Nahaq yerə deyil. Yox, yox. Bəs indi belə bir atalar sözləri var. Milislərində rahat otururlar, rahat otururlar. Başa düşdüm, indi sizə bir söz deyim. Belə bir şey də var, Fatma xala. Siz indi az yaşınız yoxdur. Həştab, 75-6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 
yazmışam gazette de. Mən uşaq oldum, getdim bu yolu. Yalvarıram, yalvarıram. Bax, cemaat her yola gedir, mən heç kəsin xəzəyini dörəm özü bilər. Balanı
koymaqdansa ki, getsin, bedbaxt olsun. 20 manat, 10 manat pul tapı versinler ona, getirsin. 5 gün, 5 gün sonra bala getsin kazamasa, getsin canını satsın buna. Ay, sağ ol. Sö. Çok güzel açıklama verdin. Bir dənə xalqıma qurban olun, balaların qorusun. Başa düşdüm. Balaların qorusunlar.